Qonağımız var, dəyərlilər izləyicilər. Bir az əvvəl də anonsunu qeyd etdik ki, məsəl qonağımız olacaq və son günlər dünya gündəmində yaşana bu hadisələrin Azərbaycanı hansı təsirləri olacaq? Ümumiyyətlə nələr baş verir? Bütün bunların hamısını müzakirə edəcək. Qonağımızı təqdim edim. Belə ki, siyasi ekspert Rəsim Zeynalovdur. Rəsim müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Təşəkkür olun. Sabahınız xeyir olsun. E, başlayar başlamaz bu haqqında məlumat vermişdi Rəsim müəllim və Çobaydenin müəyyən dırnaq arası çatdırdığı fikirlər. Daha sonra deyəsən ə e, digər e, siyasi şəxslər də var idi ki, onlar da bu barədə gəliş məqalələr dərj etmişdilər, yazmışdılar ki, e, e, Ermənistan bundan çox məmnundur deyəsən, yavaş-yavaş onların üzləri gülməyə başladı. Ümumiyyətlə nə baş verir? Təşəkkür edirəm dəvətinizə görə. Əvvəla Yəni dünəndən bu gözlənilən idi. E, yəni Ermənilərin saxta soyqırımı günü, aprel ayının 24-də hər il hansısa bir e, arjiataj və problem yaratmağa cəhd eləyirlər. Xatırladım ki, bu e, uydurma, belə deyək, I Dünya müharibəsində guya o vaxtdı Türkiyə Osmanlı Türkiyəsi tərəfindən güya Ermənilərin qətl edilməsi ilə bağlı olan fikir tamamilə absurd fikirdi. Əslində bu tarixçilərin araşdırmalı olduğu məsələyə siyasi doyğun gətirərək siyasi problemə çeviriblər və burada da əsas məsələ ə, rol oynayan Erməni lobbisidir. Siz bilirsiniz də dünyanın bir çox ölkələrinə itunu kimi səfələnən səbələ, Ermənilər Mətta elə yer var ki, Ermənistanın özündən çox erməni yaşayır orada. Məsələn, Amerika Birləşmiş Ştatlarının Los Angeles ştatında və yaxud da Kaliforniyada ermənlərin sayı Ermənistanın özündən çoxdur. E, Rusiyanın özündə də kifayət qədər var. Qərb ölkələrində tam e, bunlarda potensial seçicidirlər Hı. və ona görə də hər siyasi hakimiyyət ermənlərin bu e, e, bu istəyindən yararlanmaq üçün bundan sui-istifadə edir və ictimaiyyətin narahatçılığına da əsas yoxdur. Təbii ki, bu xoşa gəlməz haldır, Həl. amma ciddi nəticə ola bilməz. Çünki ə bunlar onu əsas götürürlər ki, Almaniya ilə İsrail arasında olan o soyqırım məsələsinə baxıb guya bunlar yamsılayaraq bundan bəhrələnmək istəyirlər, amma tamamilə cəfənk bir şeydir. Çünki o məsələdə Almaniya öhdəlik götürüb özünə və qəbul eləyib ki, bəli, 2-ci dünya müharibəsində Yahudlara qarşı soyqırım ed edilibdi. İkinci bir tərəfdən də soyqırım sözünün özü bu mövzuyala absürd bir şeydir. Bəli. Yəni e, hərə bir cürə mücərrəd şəkildə baxır buna. Yəni konkret olaraq elmi e, cəhətdən əsaslandırılması olsa, onda e, super ölkələrin hamısı bu soyqırımı törətdi. Amerika Birləşmiş bəli. Ştatlarının hindulara qarşı törətdiyi soyqırımı bütün dünya bilir. Bəli, onda bəli. E, bəli, buyursun hinduların haqqını tanıсын. E, i̇kinci bir tərəfdən Fransa'nın Amerika Birləşmiş Ştatlarından əvvəl Fransa Senatı da Erməni Soy Qırmızı adlı cəfənk qərar vermişdi. Bəli, e, Masakie. Bir, bir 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 sıra ölkələrin tarixində olubdur şey. Ümumiyyətlə müharibələr tarixində kütləvi qırğınlar qaçılmaz olub bəli. mümkün olubdu. Lakin burada e, siyasi məqsəd baxımından e, küçülü ölkələr öz xeyrinə istifadə etmək üçün bundan yararlanır. Amerika Birləşmiş Ştatlarının Joe Biden-dən də əvvəlki prezidentləri seçki maratonu ərəfəsində ermənilərə söz vermişdilər ki, erməni soyqırımını tanıyır. Lakin heç biri, yəni nə belə deyək, demokrat nə respublikçu George Bush, nə demokrat Barack Obama, Obama nə republikası Trump, heç biri tanımadı. Yəni bu sözü. Tanımak deyəndə əslində Joe Biden də tanımak kimi qəbul oluna bilməz. Hər hansı bir məsələnin ölkələrin qanun vericilik orqanında səsə qoyulması məsələ. Hı. Məsələn, tutaq ki, Uruqvay 5 dəfə erməni soyqırımı. Yəni hə, hə, nə olsun nə ki? Bundan nə çıxır? İkinci bir tərəfdən də Amerika Birləşmiş Ştatlarında sadəcə bu ə, 24-ündə Ermənləri bir sakitləşdirmək üçün deyilən bir söz idi və hərjiataj idi. Amma əslində bunun özünün acısını bəzən bəzi mətbuat orqanlarında həttən artıq şişirdilir. Mən təəccüb elirəm buna. Yəni burada e, böyük bir problem e, eləməyə dəyməz və Türkiyə tərəfindən də e, konkret olaraq sərt reaksiya verildi, həm xarici işlər naziri səviyyəsində. Bundan sonra e, təbii ki, yəqin ki, ehtimal olunur ki, O, o demək Joe Biden işlətdiyi bu ifadəyə görə yəqin ki Erdoğan-dan üzr istəyəcəkdi. Yəni bu bir sözü idi, təbii ki bu qərar deyil. Lakin başqa bir tərəfdən də Osmanlı tarixini araşdıran tarixçilərin hər biri əsaslandırırlar ki Müharibənin gedişində təcəssürmənlər olmur? Iinci Dünya müharibəsinin gedişində, də yəni də Osmanlıya də qarşı də olan hücumlar, xüsusilə Çar Rusiyası tərəfindən bilirsiz də, ə, ə, o ə, Osmanlı Türkiyənin Qafqazdan sıxışdırılıb çıxarılması, hətta Türkiyənin öz torpaqlarının belə işğal olunması, Sarıqamış döyüşləri Bəli. bu hamıya məlumdur və həmin hətta ə, ruslar gedib ə, Türkiyənin ortasına qədər yeyib çıxmışdılar. Bəli. Yəni belə bir ağır durumda təbii ki casusluq göstərmək dövlətə xəyanət idi. Məsələn, Türkiyə vətəndaşı sayılan Osmanlı təbəssi sayılan Ermənlilərin əl altından ruslara casusluq eləməyini heç bir ölkə qəbul edəməzdi. Məsələn, Amerika Birləşmiş Ştatları e, e, tutaq ki, Snowdeni niyə bağışlamır? Hmm. Snowden e, nədir? Bir qədər məlumatlar sızdırıb hə, Rusiyaya hə. və qaçıb orada oturmuşdur. Niyə bağışlamırsan bəs onda? Əgər belədirsə ə bu, bu məsələlər ümumiyyətlə belə demək mümkünsə siyasi kontekstdə malik olan məsələlərdir və bu məsələləri əslində siyasiləşdirmək deyil tarixçilərin ixtiyarına buraxmaq və Türkiyədə də dəfələrlə elan eliyibdi ki e, bizim arxivlər hər kəsin üçün açıqdır. Hə İstəyən bəli, istənilən mütəxəssis, istənilən dövlətin, ölkənin qərarı ilə ayrılmış tarixçilər qrupu gəlib bəli, arxivlərimizdə işləyə bilərlər. Və elə olası olsa, məsələn, hətta SSRİ-nin dövründə minlərlə xalqları Sibirə sürgün eləmək, kütləvi məzarlıqlar məhvetmək, bəs buna niyə reaksiya vermirsiniz? Buna niyə Hı. bir ad qoymırlar və bəli. ya da ki, buna niyə bir e, bəzi məsələlər niyə də ongendirməyə çalışılır. Və Rəsmə necə düşünürsüz? Bu gün Joe Biden xüsusi olaraq bir üzr istəməsə, bir düşün, belə deyək, bu ifadələr, buna bənzər ifadələr istifadə etməsə ki, bilməmişəm və ya da ki, hər hansı bir vəziyyətdən çıxış yolu kimi yəqin ki, hansısa bir cümlələrdən istifadə edəcək. Əgər bütün bunlar baş verməsə, Türkiyə ilə məsələ Amerika. Joe Biden arasında Amerika. nə baş verəcək? Əvəla Yəni o ə, axırınca aşırım kinoasında deyir, "Dən uşaq olmuşam, qammamamışam, bilməmirəm." Belə şey gözləmək heç e, ehtimal da yoxdur, ehtiyac da yoxdur, amma sadəcə ola bilər bir kəlmə deyər ki, bu şeydir, baş ö, bu, o, yəni bir ifadədir, qərar deyil. Amma Amerika Birləşmiş Ştatları ilə Türkiyə arasında münasibətlərin yeni-yeni istiləşdiyi indiki bir məqamda, xüsusilə Suriya, Liviya və Yaxın Şərqdə olan problemlərdə Türkiyə ilə Rusiya, ə, Türkiyə ilə Amerika Birləşmiş Ştatların və Qərbin maraqlarının üst-üstə düşməsi, başqa bir tərəfdən Türkiyənin NATO-nun üzvü kimi güclü, yəni əvvəlcə Türkiyə deyil, Türkiyənin öz mövqeyi var və hətta Türkiyəyə belə deyək, Türkiyəyə vaxtı ilə detsək göstərədə bilərdilərsə indi mümkün deyil. Müttəfiqləri xüsusi ilə. İndi Türkiyə özü ə, istədiyi müttəfiqi seçə seçmə imkanına malikdir. Və əslində bu sizin fikrindir. Digər bir tərəfdən də Amerika Birləşmiş Ştatları və haqlı olaraq bildirirlər ki, ə, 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 Türkiyə ilə münasibətləri pisləşdirdikdə ə, özünə daha çox böyük pislik edəcək. Və digər bir tərəfdən özündən də daha çox Ermənlərə böyük pislik etmiş oldu. Yəni Ermənilər əslində boş konfet kağızı alib etmiş oldular. Onlar gözləyirdilər ki, onun içərisində nə isə olsun. Nəsə bir şey aldı? olsun. <laughs> Amma olmadı bu şeydi. Və digər bir tərəfdən Türkiyənin hələ də Amerika Birləşmiş Ştatlarının Türkiyədə incirlik bazası durur və Türkiyə onu tamamilə qapatmıyırdı. Və e, bu o, münasibətlər getdikcə kəskinləşərsə və gərginləşərsə, Türkiyə hökuməti ümumilikdə Amerika Birləşmiş Ştatlarına hərbi aviyasiya e, yeri olan intriq bazasını tamamilə bağlaya bilər. Və bu da Amerikaya heç də yaxşı xəbər vermir. Digər bir tərəfdən düşmənçilik məsələsinin tamamilə bundan sonra ciddi şəkildə davam etməsinə inanmıram mən. Yəni bu ehtimaldır ki, bu bir Arjiatarçıydı, yanıb və bir bir müddət ola bilər müzakirə obyekti ola bilər və sönə bilər. Lakin bunu da yaddan çıxartmaq lazım deyil ki, Ermənlilər hər il aprel ayının 24-ü yaxınlaşanda bunların xəstəliyinin titrətmə mərhələsə tutur. Həriyyətin qalxmağınıdır, Rəis müəllim. Ona görə bu məsələyə konkret olaraq Türkiyə, ümumiyyətlə Türkiyə hakimiyyəti çalışmalıdır ki, bu məsələyə bir dəfəlik son qoysun. Yəni bu məsələnin alınmayacağını. Çünki burada belə bir məsələ var ki, veto hüququ bir sıra beynəlxalq səviyyələrdə hər hansı bir qa qanunun, hər hansı bir qaydanın qəbul olunması üçün veto üstünlüyü var. Yəni e, burada hamının razılığı məsələsi var. Qərar o vaxtı ədalətli və normal qəbul oluna bilər ki, burada ıı, Türkiyə tərəfindən həqiqətən də bu, tutaq, bu iddialar qəbul olunur. Amma Türkiyə bu iddiaları qəbul etmir və eyni ilə tutaq ki, ermənlərin iddiasına qarşı Türkiyə konkret sübutlar görür ki, elə orda 1-ci dünya müharibəsinin gedişində Türkiyə ərazisində, eee, müharibənin gedişində ölen ermənninin sayından da çox ölen türkün sayı var. Bəli. Türk vətəndaşıdır. Onlar da türk vətəndaşı idi. Baxmayaraq onlar xəyanət eləyirdi dövlətə və o vətəndaşlıq olaraq Türkiyə idi amma. Bəli, vətəndaşı Türkiyə idi. Onlar o, o, o etdiyi xəyanətin e, cəzasını çəkdilər. Və əslində iş bunu bunu tutaq Türkiyə hökumətinin lap o vaxtçı Osmanlı hökumətinin üstünə də yığma olmaz. Çünki hərbi əməliyyatların gedişində e, çox şey ola bilər. Hərbi əməliyyatların gedişində məsələn müxtəlif şeylərlə xatın fəciəsini görürsüz. Deyimdə Sovet hökuməti 2-ci dünya müharibəsində e, SSRi Alman paltarı geyinərək Xatın kəndində bir kəndin əhalisini evet. qırmışdılar və onun da uzun müddət tarixdə atırdılar almanların üstünə ki, bunu almanlar eləyibdi. Evet. E, sən demə elə özlərinə qarşı özlərinin e, düşmən paltarı geyinərək həyata keçitdi. E, soyqırımı həqiqət bir e, demək bir yox. Hə bir kənd məhv edilməsi uzun zaman müzakirə obyekti olmuşdur. Ən sonda bu bəlli oldu ki, bunu bunlar özləri eləyiblər. Evet. Yəni ermənilərin bu soyqırımı iddiası siyasi məqsəd daşıyır, dividend əldə etmək. Türkiyədən pul qopardmaq, Türkiyəni zəiflətmək, Türkiyəyə qarşı nə qədər ki düşmənçilik mövqeyində dayanacaqdı, Ermənilər tarix boyu başlarına zərbə alacaqlar. Ə, əslində buna qarşı mübarizənin biricə aparılması daha məqsədə müvafiqdir. Çünki təkcə dünya hadisələri göstərir ki Təkçi ədalətli olmaq kifayət deyil. Bəlim. Həm də güclü olmalısan ədalətini yeritmək üçün. Bunun da yol bu yolda da ən yaxşı yol mən təqdir eləyirəm o Türk şurasının yaranmasına ən müvafiq və ən düzgün yoldur şurasıdır. Və digər bir tərəfdən də Amerika bu addımı atmaqla özünün tarixi strateji müttəfiqi olan Türkiyəni məcbur edir, tələyir, məcbur edir ki Rusiya ilə münasibətləri istiləşdirsin. Və bu münasibətlərin, yəni e, belə deyək də, ümumiyyətlə tarixdir, e, tarix göstərir ki, siyasətdə dövlətlərin siyasətində dost söhbəti yoxdur, mənfəət söhbəti var. Və o bilir ki, indi Amerika a, münasibətləri pisləşdirdi və Amerikanın münasibə Amerikanın münasibətlər qurulanda e, e, Rusiya yaxınlaşır və Türkiyə. Türkiyə güclü dövlətdir, qudretli dövlətdir hə. və Rusiya ilə münasibətlər e, öz qaydasından düşəcək. Qafqaza isə və bizim yaşadığımız regiona, Qafqaza isə Amerika deyil, Rusiya daha yaxındır. Hı -hı. E, Türkiyə daha yaxındır. Yəni hə. biz daha çox deyək ə e, 5-ci kolonun e, qulağından bir İraq, Rusiyadan çox bizim Türkiyəyə yaxındı amma biz bizim marağımızdadı ki, Rusiya ilə Türkiyə regionda münasibətlərin aydınlaşdırılmasına e, daha yaxşı olar ki, Rusiya, Rusiya ilə Türkiyə əlaqələri istiləşsin, normallaşsın. Bunu Qaraqabax, Qaraqabaxdakı son durum da sübut eləyir və nə qədər ki Türkiyə ilə Rusiya artıq münasibətləri özləri çözə bilirlər problematik münasibətləri. Də Bilirsiniz də Ermənistanın arxasında bir fa, bir mənalı şəkildə Türkiyə Rusiya, Rusiya durur. Də də yəni bizim də qardaş ölkəmiz Türkiyədir və biz də olarmı. Və əslində bu konfliktli vəziyyətin stabilləşdirilməsində Türkiyə və Rusiya münasibətlərinin rolu daha böyük, nəinki Qərbin və Amerika Birləşmiş Ştatlarının. İkinci bir tərəfdən də ə, Ali Başkomandanın da dediyi kimi ə Atat, Atətin daha burda işi yoxdur. Gorbaqov gör oldu. Qutardı getdi, bitti, bitti. Yəni bu bu məsələ bir qədər də ona ciddi bir təpki vurdu ki, qutardı Beynəlxalq təşəbbüslərim burda. Burada, burada ə, yəni Qafqazdakı problemlərin çözülməsində Türkiyə və Rusiya əsas rol oynayır. Yəni, yəni güclü və ol, ədalətli oldu. Yəni bu məqamda ə, digər də, belə deyək, hansısa bir dövlətlərin üzv olmağa da heç ehtiyac qalmır. Təbii, əlbəttə hə. qalmır. Ə. Buyur. Necə fikirləşirsiniz sırası məəmmə qeyd etdiniz ki, Rusiya ilə Türkiyə münasibəti yaxınlaş yaxınlaşma olacaq, yaxşılaşacaq. Bəs yaxşı, Cobaydin e, o fikrindən sonra işlətdiyi ifadədən sonra daha doğrusu Ermənistanla Rusiya münasibətləri necə olacaq? Aa, bu Rusiyada bu bir qıtlıq yaradacaq mı? Maraqlı sualdı. Maraqlı sualdı. Təbiə Ermənistan həmişə, yəni erməni diasporası əslində Ermənistanın siyasətinə, dövlət siyasətinə iki təsir daha güclüdür. Bir Abuş və Qərbi Avropadakı erməni lobbisinin təsiri, bir də Rusiyanın təsiri. Rusiyada düzdür, lobbi demək olmaz, Rusiyada da var xeyli ermən, amma Rusiyada birbaşa dövlət deyil. Rusiyanın vasalı olubdur tarix boyu. Əslində Ermənistanın özünü Rusiya yaradıb. İlma-sənd dövlət kimi olmayıbdı. Ermənistanın özünü, yəni İrəvan xanlığının arasında Ermənistanın özünü Rusiya yaradıbdı bufer dövlət kimi, Türkiyəyə qarşı bufer dövlət kimi. Lakin ə, təbii ki, ordakı gedən proseslərdən asılı olacaq və Ermənistan daha Rusiyanın təsiri daha güclüdür, nəinki Qərbin və Amerika Birləşmiş Ştatların. Mən inanmıram ki, məsələn, baxmayaraq ki taq ki maddi maliyyə yardımı ə, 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 həmişə eləyir erməni lobbisi Ermənistan'a lakin Ermənistan Rusiyanın təsir dairəsindən və çaynağından heç vaxt qutara bilməz. Hı -hı. Və özünüz də görürsüz ki, Rusiya meylli qüvvələr ə, ə, Rusiya tərəfindən, Moskva tərəfindən çox ustalıqla idarə olunur. Hətta ən revanşist köçərian belə açıq şəkildə bildirdi ki, Rusiya nə desə biz də onunla Amin deyəsik. Hı hı. Yəni ona görə də təbii ki, mən demirəm uzunmüddətli Rusiya-Türkiyə münasibətləri. Əslində bu münasibətlərin özü də xeyli kövrəkdir. Kiçik, xırda bir məsələ, təkcə Qafqaz və Qarabağ məsələsində deyil. Rusiya-Türkiyə münasibətləri təkcə Qarabağla məhdudlaşmır. Bu Suriyada var, bu Liviyada var və Amerika Birləşmiş Ştatlarının ə, özünün də orada müəyyən maraqları var və Baydenin o ə, bəyanatından sonra Türkiyə bildiyiniz kimi dünən artıq təzə məlumatdır. Dünənki məlumata görə artıq PKK-nın Amerikanın maliyyələştirdiyi, gücləndirdiyi və İraqın şimalındakı PKK-nın bütün o obyektlərini xeyli də insan itkiləri var. Hamısını, yəni dəqiq avia zərbələrlə məhv eləyib. Və Türkiyə artıq konkret olaraq o mızmız oyunundan <gülüyor> kənara <gülüyor> durub artıq konkret işlə məşğuldur. Nəinki məsələn baydan e evmən soyqırımı və o, o e, bilirsiz neqativ ifadələrlə e, ə, ətrafı e, qarışdırmaqdansa iş görmə adətən atalar misaldır deyiz E, vuran e, çox danışan e, iş görmür. İş görən adam çox danışmır. İşini <laughs> çox görür. Ona görə də yəni gələcək proseslər bax bundan ibarətdir. Bəs e, necə fikirləşirsiniz Rəşid bəy e, ümumiyyətlə Azərbaycanla Ermənistan arasındakı bu münasibətlə e, Jozef Bayder ifadəsindən sonra e, müəyyən təsirlər olacaq mı? yəni Ermənistanda müəyyən belə deyək də ə, artıq özünə arxeyndlik yaranır, müəyyən ə, belə deyək özünə arxeyndlikdən sonra Azərbaycan qarşı müəyyən təsirlər göstərilir. Azərbaycan Azərbaycan qarşı xüsusilə bizi maraqlandıran nədir? Bizi ə, maraqlandıran odur ki, faktiki olaraq ə, Ermənistan barışmalıdır öz məğlubiyyəti ilə və Azərbaycanın qələbəsini tanımalıdır və bütün o hərbi iddialardan əl çəkib oturmalıdı yerində. Biz bunu gözləyirik. Bunun üçünsə ən əlverişli variant, belə deyək, seçkilərdən sonra bilinəcəkdir. Seçkilərə qədər, yəni iyun ayının 20-sində Ermənistanda keçirilən parlament seçkilərinə qədər hələlik vəziyyət näç oldu. Hı -hı. Ermənistanın özündəki vəziyyət isə Mənə inanmıram. Düzdür, ola bilər ki, biraz ürəklənmələr var, nə bilim, nə bunlar da boş xulyalardır. Yəni ə, artıq bəlkə də bu hesablanılıb, ona hesablanılıb ki, artıq Kartiya diasporası, dünyə ölkələrində, Amerika Birləşmiş Ştatlarında olan erməni diasporunun mövqeyini zəifləyən, Ermənistanda son dövrlər zəifləyən mövqeyini görərək Bayden bu ifadəni işlətmişdi. Heç olmasa orada Amerika pərəst ermənilərin, qərb pərəst erməni dairələrinin dili biraz uzansın. Yəni biz deyə bilərik ki, son əhəmiyyətində Rusiyaya meylli bu az qismdir. Amma aqressiv qismdir bunlar. Məsələn, bura Manukyandır, Köçəriyandır, Sarkisiyandır. Keçmiş prezident Sarkisyan, indiki yox. Hı -hı. E, e, i̇ndi e, bir e, Serj Sarkisyan var, bir də onlarda Artur e, demək, e, prezident olan Sarkisyan var. Prezident Sarkisyan o İngiltərədə təhsil alıb, o qərb yönümlüdür. Qərb yönümlü dairələrinin, dairələrin Marlubiyyətdən sonra üzərinə hücumlar daha çox uydu. Amma məsələn bundan sonra da ehtimal etmək olmaz ki, e, Ermənistanda yenidən tutaq ki, o Paşinyanın inqilabla gətirən belə deyək də qət dairələrinin revanşı başlayacaq, güclənəcək və ya o olmayacaqdı. Sadəcə onlara bir qədər peredışqa verdi, bir nəfəslik verdi. Hı. Çoğudan oksigen qəbul etsinə, ölü məyəğindədir. Ölmək. Həm də axı Paşinyan özü də qərp meyllidir. Paşinyanın artıq seçkiyə yaxınlaşdıqca Elə bir az da onunla danışaq şey elə Rəşid Məhəmməd. Paşinyanın reytinqini qaldırmaq üçün atılan addımlar ola bilər. Necə fikirləşirsiniz? Reytinqi qalxacaq mı? Yenidən seçkilərdə qələbə ola bilərmi? Ola bilər, ehtimal var, amma azlıq da var çünki onun səfərlərində ona qarşı bəli görürlər qapılar bağlanır oğullarla səsləndirirlər hətta qəbrsanlıqlara icazə vermirlər kəsəyə daxil olanda bütün bu layla göz önündədir və düşünürəm ki yenidən namizədliyin irəli verilməsi həqiqətən də onun qəbul olunması yenidən seçilməsi böyük bir ajenda daxilində rolu ola bilərmi 18 2018-ci ildəki reytinqi yoxdur təbəssüm paşınam tamamilə yeni başa Məsələn, rey sorğularında 31 faiz paşinyanın mənim addımın fraksiyasıdır Onlar da, onlarda fraksiyaları həm də proporsional seçki var onlarda. Ümumiyyətlə proporsional seçki sisteminin bizdə ləğvi yaxşı deyil. O proporsional seçki gözlənilir ki bizdə də bərpa olunsun. Proporsional seçkidə siyasi aktivlik daha çox olur. Və burada eee baqmayaraq müxalifətin də səsi həddən artıq. Əhalil orada Ermənistan əhalisi belə deyək də, siyasətdən kənarda cana doymuş, boğazə yığılmış, 600 x hə, 100 cəhtdən çətinliklər mängənəsində çabalayan və ən əsası da övladlarını itirmiş ailələr. Bunlar heç vaxt müharibə tərəfdarı, revanşistlərə yaxın durmayacaqlar. Bunlar paşinyanın yanındadılar. O demək deyil o, Paş iləni sevirlər. Amma sadəcə başqa çıxış yolları yoxdur. Paşliyansə tək başına əvvəlki kimi hakimiyyəti götürə bilməyəcək. Xeyli çətinliklər çəkəcək. Niyə? Çünki orada koalisya qurmalıdır. Nazir demək nazır kabinetinin formalaşdırılması üçün o digər siyasi qüvvələr ə, cəmləşdirib ətrafında və həmin siyasi qüvəllərlə koalisya tandemində ə, gələ bilər amma ehtimal ola bilər ki, Paşinyan seçilməyə də bilər və seçkidə məğlub ola bilər. Və burada, eee, ən, eee, əsas üzdə olan real qüvvə Köçəriyan Sarkisyan birləşməsi gələ bilər. Bu bizim üçün əslində qorxulu da deyil. Yəni onlar da Rusiya tərəfinə indar olurlar. Yəni əslində biz Ermənistan, Dağlıq Qarabağ Ermənistanın bu iddialarını, eee, elə əvvəldən də bilməliyik ki, kökündən bu Ermənistandan çox Rusiya planıdır. E, Təbi, Rasion Saysev düşünürəm ki, ya Sirsaksyan və yaxud da Kəşəryan əgər e, bu birlik hakimiyyəti e, ələ alsalar, nəsa bir yenə barmaq qurdalamaqlar e, həyata keçidə bilərlər və başlaya bilərlər. Norb ehtimalı həddən artıq azdır. Yəni 100 faizdə hansısa bir proqnoz vermək mən o Zirəddin Şunastıb istəmirəm. Amma yenəcə bir ürək bulandırmalar olar. Təbii ki, dirçələ bilərlər mənim yanım. Artıq dirçələ bilərmi ölmüş Ermənistan? Heç onlar gəlməmiş. Yox, dirçəlmək Ermənistanın iqtisadi cəhtdən dir. Ermənistanın əvvəlki vəziyyətindən fərqli olaraq indiki vəziyyəti ondan ibarətdir ki, ya xalqın çörəyin fikirləşməlidirlər. Bəli. İqtisadiyyatın fikirləşməlidirlər. Ya da əvvəlki o revanşist fikirlənlər xalqaj qoy yenidən hərbiləşməyə getdi. Militarizasiyaya. Yəni xalq dayağa qalxacaq ki, mən azından öyrürəm, sən silahı verirsən. Hı -hı. Yəni nə qədər silahlansa belə, bu Rusiya tərəfindən olacaqdı bu. Bu nə qədər silahlansa belə gəlib bizə çata bilməyəcək. Yəni ən əsası bu günlər onların çıxış yolu çörəyə düşməkdir. Təbii ki, onun olur. da yolu kommunikasiyaların açılması, bəl, yəni bəl. 9 noyabr bəyanatına əməl etməkdir. Bu isə Hətta Paşinyan seçilməz. Əslində o Paşinyanın prioritet istiqamətidir. Bəli. Paşinyanı axmaq hesab etmək olmaz. Paşinyan axmaq adam deyil. Paşinyan də sadəcə, də də yəni Paşinyan yaxşı başa düşür və özü də düzgün izah eləyir ki, bu mənim məğlubiyyətim deyil. Bu Sarkisyanla Köçəriyanın korrupsiyasının məğlubiyyəti idi. Qərb lobis ilə hardan əldə olunan vəsaitin xeyli hissəsini mənsivi özlərinə villa aldılar, Yunan adalarında aldılar. E, yəni bunların da qurduğu hərbi idi. Mən də təzə gəlmişdim və Bə. bu hərbi də Azərbaycan ordusu. Onlar deyir, ada alanda Azərbaycan amma ordu haqqında fikirləşirdi. Azərbaycan da ordusunu qurubdu. Azərbaycanın ordusu ilə Erməni ordusu arasında xeyli artıq fərq var. Və bunlar ən belə deyək də axmaq adamlar ki, ümumiyyətlə ə təzəngüə ordunu həmin və biz kör deyilik, biz görürük. Sən ordunu inkişaf elətdirdikcə biz də oturub yatacağıq və səni gözləyəcəyik. Bu belə bir şey mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Əlbəttə. Təşəkkürümüzü bildiririk rəssilə. Təşəkkürlər. Sərin bıçağında gəldiniz, suallarımıza ətraflı cavablandırdığınız üçün və dəyərli izləyicilər bir daha nəzərinizə çatdıraq ki, siz studiyamızın qonağı siyasi ekspert Rəsim Zeynalov idi.